narahat edildi. Çünki çoxlu cürbəcür versiyalar səsləndirilirdi. Təəccüblü heç nə yoxdur. Azərbaycan dövlətinin düşünülmüş, tarazlaşdırılmış siyasətin nəticəsidir. Və bununla bağlı bilirsiniz ki, Sülhməramlıların Azərbaycan Qaradağlıq Qarabağdan çıxması bu birinci növbədə bizim dövlətin siyasətinin nəticəsidir. Və dövlət olaraq Azərbaycan dövləti göstərdi ki, Sülhməramlı qüvvələr artıq öz missiyasını yerinə yetiriblər. Hal-hazırda qalan zamanı və yaxud Sülhməramlı missiyasını yerinə yetirən və Rusiya rəhbərliyi gördü ki, ermənilərə, orada yaşayan ermənilərə heç bir təhlükə yoxdur. Ermənilərin saxladığı evlər və mülk prinsip cəhətdən Azərbaycan müvafiq qurumlar tərəfindən qorunur və belə olduğu halda təbii ki, Rusiyanın sülhməramlı qüvvələrin orada qalmasını ehtiyac duymadı. Digər tərəfdən başqa bir proseslər də Ermənistanda gedir və düşünürəm ki, bu proseslər də ola bilsin ki, Rusiyanın sülhməramlı qüvvələrin vaxtdan tez çıxmasına bəlkə də müəyyən bir şəkildə səbəb oldu. O da Ermənistanda Rusiya orada olan bazaya qarşı olan, yəni Avropa, ABŞ, yəni bunların vasitəsilə yeni oyunların orada peyda olunması və təbii ki, bu yeni oyunçular peyda olunaraq onların birinci hədəfi Rusiyanın sülhməramlı qüvvələrin Ermənistandan çıxarılmasına hədəflənib və belə olduğu halda ola bilsin ki, müəyyən bir şəkildə həmən o bazanın, 102-ci bazanın Rusiyanın müəyyən bir şəkildə gücləndirilməsində ehtiyac olmasını istisna etmirəm. Çünki orada sadəcə çox döyürlər. Yəni o bazada gedən proseslərə görə digər tərəfdən Rusiyanın sülhməramlı qüvvələri artıq Azərbaycanda elə bir fəaliyyət göstərmirdilər, fəaliyyətsiz idilər. Belə olduğu halda mənə elə gəlir ki, Rusiya dövləti düzgün vəziyyəti qiymətləndirərək onları daha da lazımlı istiqamətdə xidmətlərini davam etməsini görərək onları Azərbaycandan çıxarır. Mən deyərdim ki, Azərbaycan cəmiyyətini bununla təbrik edirəm. Nə mənada? Çünki mənə də çox zənglər olurdu. Hətta bilirsiniz, son zamanlar bəzən Ermənistandan çıxarıla biləcək Rusiyanın bazası Azərbaycan Qarabağda yerləşməsi ilə bağlı müəyyən bir belə deyək, sosial şəbəkələrdə çox geniş müzakirə olunan bir məsələ idi. Ancaq ki, mən də dəfələrlə bununla bağlı mənə müraciət edəndə və ola bilsin sizin kanalınız vasitəsilə də demişdim ki, 2025-ci ildən oyuna keçməyəcək. Ona görə ki, buna heç bir əsas yoxdur. Və bugün Azərbaycan bütün prosesləri, o cümlədən reintegrasiya prosesini də daim nəzarətdə saxlayır və bütün prosesləri özü nəzarət edir. Ona da heç bir missiya lazım deyil. Azərbaycan sivil, tolerant bir cəmiyyət kimi dünyada tanınır və bu məsələni də düşünürəm ki, Azərbaycan özü həll etməyə qadirdir və düşünürəm ki, bunun nəticəsi olaraq artıq Rusiyanın sülhməramlı qüvvələri də Azərbaycanı tərk edir.